Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Mənim üçün öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir. Azərbaycan deyəndə ürəklərdə döyünüm.
Ulduzunu, ayını, göğden melekler öper. Her rencinde ya gazi, ya şehit bilmem biter. Seni istiklalımın ebediyet sancağı, Azerbaycan bayrağı. Bir millet iki devlet, eyni azan, eyni niye, her ikisi cumhuriyet, Azerbaycan, Türkiye. Bir ananın iki oğlu, bir ağacın iki kolu, o da oğlu, bu da oğlu, Azerbaycan, Türkiye. Azad elə bu torpağın daşını, her tepenin yükseliyin karşını. Xan kəndində qeyd edəyən yarışını titrətləyir, titrətlə Azərbaycan əskəri. Üç rəngi birləşdirib bayrağımız özündə, o bizim ölkəmiz tanrı yersinə. Hər rəngdə bir mənava düşündürür hamını, arpa səkir göşə söyləyin mənamını. Üç rəngi bayrağımız ucalarda ucadı, o bizim yurdumuzu şəhsin ucadı. Qarba bizimdir, qarba Azərbaycan. Azərbaycan vətənimdir, damarımda qanımdır. Oya vətənim, oya! Qarabağ Azərbaycandır. Türk'ün bayrağına çırpınır.